İlham, mənim qardaşım, bugünkü gündə 8 noyabr Zəfər günündə səni hər zaman, necə ki qalib xalqın nümayəndəsi kimi, şəhid ailələrinin, qazilərin, veteranların yanında canla, başla iştirakını dəyərləndirərək, səni hər zaman fəal olduğunu nəzərə alaraq, bizim öz adımızdan, kollektivimiz adından, 102 Xəbər Info və Inform Xəbər TV adından fəxri diplomdan tərtib edirik əzizim. Neçə belə uğurların bol olsun. Mən də sənin bir şəhid atası kimi, Şəhid qardaşı, aha. və şəhid bazımızın qardaşı kimi, mən də sənə öz tüm kollektivimizin əvəzində mən də sənə İctimai Birliyin adından sizə öz diplomumuzu təqdim edir. Allah canını dəyməsin, Allah səni var etsin. Sağ ol mənim qardaşım, sağ olun, minnətdarıq, hər zaman yanınızdayıq. Ənvər, mənim qardaşım, canım, ciyərim, nəyə görə deyirəm, sənin təqdimatın əl-əxsusda böyük bir təqdimatdır. Həm şəhid atası olduğundan bağlı, həm də ki özünün Qarabağ veteranı qazisi adının layiqli daşıdığından bağlı bir məqam da var ki, Vətən evladları, qazilər, veteranlar İctimai Birliyinin fəal üzvü olduğundan bağlı, qardaş, sənin qəhrəmanlığın, sənin ailənin qəhrəmanlığı unudulmazdır. Bugünkü gün, Zəfər Bayramı günündə, 8 noyabr, 5-ci il dönümü ərəfəsində şəxsən səni öz adımdan, kollektivim adından səmimi qəlbdən təbrik edirik və sənə bizim fəxri diplomu tərtib edirik. 102 Xəbər Info və Inform Xəbər TV-nin fəxri diplomunu tərtib edirik. Çox sağ olun. Samir, mənim əzizim, bugünkü gündə, 8 noyabr, Zəfər Bayramında, bizim xalqımızın başını uca tutduğumuz bir bayramda, 5-ci il dönümündə şəhidlərimiz başda olmaqla sizlərin qəhrəmanlığınız heç zaman unudulan deyil. Ona görə də bugünkü gündə xalqa seviş yaşatdığınıza görə şəxsən öz adımdan, kollektivim adından, necə ki səni, birbaşa vətən evladları, qazilər, veteranlar İctimai Birliyinin üzvü olduğuna görə də səmimi qəlbdən təbrik edirəm və bizim özümüzün 102 Xəbər Info və Inform Xəbər TV-nin fəxri diplomundan tərtib olunmasını təbrik edirəm əzizim. Minnətdaram. Neçə belə nailiyyətlərə. Mahir, bugünkü gün ərəfəsində bir qəhrəman oğul kimi, qəhrəman evlad kimi, bugünkü gün 8 noyabr Zəfər Bayramımızın 5-ci il dönümü ərəfəsində səni səmimi qəlbdən təbrik edirəm. Siz ki bizim o qanı, canı bahasına işğal altında olan torpaqlarımızı azad etdiniz, başda şəhidlərimiz olmaqla o qələbəni bizlərə yaşatdınız, xalqa yaşatdınız və şəhidlərimizin qanlarını yerdə qoymadınız. Bunun özü böyük uğurdur əzizim. Ona görə də şəxsən sizi, sizin təşkilatı, sizin qurumu, bizim 102 Xəbər Info və Inform Xəbər TV-nin rəhbəri olaraq kollektivlə birgə təbrik edirik və bizlər tərəfindən fəxri diplomla sizi tərtib edirik. Bilirik ki, bizi bəyəndirirsiniz. Estağfurullah. Borcumuzdur. Muraz, mənim qardaşım, bugünkü gündə qəhrəman igid evladlarımızla birgə, şəhidlərimiz başda olmaqla, bugünkü Zəfər günündə, bizim qələbəmizin 5 illik ərəfəsində sizi səmimi qəlbdən təbrik edirik. Öz adımdan, qrupumuz adından, bizim özümüzün 102 Xəbər Info və Inform TV-nin kollektiv adından, qardaş, bugünkü gün sizə nailiyyətlər, qəhrəmanlıq və bizim fəxri diplomdan tərtib olunmasını təbrik edirik əzizim. Minnətdarıq. Təşəkkür edirəm. Hər zaman bizim yanımızdasınız. Samir əzizim, bugünkü möhtəşəm və möhtəbər gündə 8 noyabr Zəfər günümüzün 5-ci il dönümü ərəfəsində səni də vətən evladları, qazilər, veteranlar İctimai Birliyinin arasında görmək bizim üçün xoş olduğu kimi sizlərə bu möhtəşəm gündə, Zəfər günündə nailiyyətlər, sağlamlıq, necə deyərlər, şəhidimizlə bərabər siz canlı şəhid obrazında olubsunuz orada, döyüşlərdə qəhrəmanlıq göstəribsiniz və vətənpərvərliyinizlə bərabər prezidentimizə sadiq olaraq torpaqlarımızı işğaldan azad edirsiniz. Bugünkü gündə şəxsən öz adından, kollektivim adından səni və sənin bütün simanda olan, qrupunda olan, təşkilatda olan bütün qazilərimizi, veteranlarımızı 102 Xəbər Info və Inform Xəbər TV-nin adından fəxri diplomuna tərtib edirik. Nailiyyətləriniz bol olsun, adınız
hər zaman uzaqlardan gəlsin bizim qəhrəman qardaşlarımız. Füzuli, əvvəla bu möhtəşəm gündə, 8 noyabr Zəfər günündə səni də bu ictimai birliyin, vətən evladları, qazilər ictimai birliyinin arasında görmək bizim üçün xoşdur. Xoşdur ona görə ki, sən mənim əzizimsən. Həm qonşumsan, həm əzizimsən. Elə qəhrəmanlığınla qürur duyuram. Və bugünkü gündə, möhtəbər gündə səni şəxsən öz və kollektivim adından 8 noyabr Zəfər gününün 5 illik yubileyi ərəfəsində səmimi qəlbdən təbrik edirəm və bizim təşkilatın adından fəxri diplomla da tərtib edirəm əzizim. Sağ ol mənim əzizim. İlk öncə bu möhtəbər gündə, 8 noyabr Zəfər bayramı günündə səni, vətən evladları, qazilər, Veteranlar İctimai Birliyinin təşkilatı sədr olmanın münasibətindən birinci növbədə təbrik edirəm. Və ələlxüsusda bu möhtəşəm gündə bizim 5 illiyimiz sizlərin sayəsində, şəhidlərimizin sayəsində, bizlərin yarımçıq qoyduğumuz bu müdrik siyasətimizi dəstəklədiyinizə görə, cənab Prezidentin bir dəmir yumruq əməliyyatında iştirak etdiyinizə görə səmimi qəlbdən, öz adımdan, kollektivim adından təbrik edirəm. Və 102 Xəbər Info və Inform Xəbər TV-nin fəxri diplomunu bizlərdən götürməyi sizdən xahiş edib, təbrik edirəm əzizim. Tərtib olunmağınızı. Şirxan, əzizim, bugünkü gün münasibətinlə 8 noyabr vətən evladları, qazilər, veteranlar İctimai Birliyinin rəhbər üzvlərindən biri olduğunu nəzərə alaraq, şəxsən cənab Prezidentimizin bu dahi siyasəti sayəsində dəmir yumruq ətrafında birləşərək işğaldan azad olunmuş, azadlıqda olmayan daha doğrusu, tapdaq altında olan torpaqlarımızın azad olunmasında şu zəyəcəyinizə, qəhrəmanlığınıza və vətənpərvərliyinizə, igidliyinizə görə şəhidlərimizdən sonra siz qazilərin uğrunda bütün xalq sizlərin qarşısında baş əydiyi kimi, mən də rəhbər kimi, mənim kollektivim də sizlərin qarşısında baş əyirik. Sizlərə uzun ömür, can sağlığı, sağlamlıq arzu edirik və bugünkü gün münasibətinlə sizləri şəxsən bizim 102 Xəbər Info və Inform Xəbər TV adından fəxri diplomla tərtib edirik, qardaş. Uğurlarınız bol olsun, hər zaman yanınızdayıq. Allah cəmi şəhidlərimizə uyğun şəhid. Mehdi, mənim qardaşım, birinci növbədə veteranlar, qazilər, vətən evladları, İctimai Birliyinin birbaşa katibi kimi, rəhbərlərinin siyasətində olan bir şəxs kimi sizi bugünkü gün Azərbaycan Respublikası Prezidentinin təsis etdiyi 5 ilimiz qədəm qoyduğumuz Zəfər günü münasibətindən səmimi qəlbdən təbrik edirəm. Siz bizim tarixi nailiyyətlərimizə, başda şəhidlərimiz olmaqla qədəm qoyan bir ordunun bir əskərlərindən olmuşsunuz. Buna görə də şəxsən öz adımdan, mənim kollektivim adından və sizin bütün ətrafınızda olan əskərlərinizi, ətrafınızda olan qazilərinizi, veteranlarınızı şəxsən yenə də deyirəm, öz adımdan, kollektivim adından, yəni 102 Xəbər Info və Inform Xəbər TV-nin adından bugünkü gün münasibətindən qalib xalqın nümayəndəsi kimi Zəfər günü münasibətindən 5 noyabr sizi şəxsən bizim öz adımızdan fəxri diplomla tərtib edirik. Nailiyyətləriniz bol olsun, qardaş. Gün o gün olsun ki, bundan da yuxarı zirvələrdən adınız gəlsin. Müdafiə Nazirliyindən və digər komando, Avropa Birliyinin komando ordularının siyasəsindən. İnşallah. Təşəkkür ederim. Gəncə şəhər vətən övladları qazilər, Veteranlar İctimai Birliyi adından Azərbaycan xalqını, başda Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevi 8 noyabr Zəfər günü münasibəti ilə təbrik edirik. Və buradan 102 Xəbər Info studiyasından müxbirlərimizi, idarə heyətini və başda Azər müəllim təbrik edirik və təşəkkürümüzü bildiririk ki, hər zaman biz qazilərin, veteranların, hətta şəhid ailələrin yanındasınız. Zəfər bayramınız mübarək olsun. Qalib xalqın, qalib prezidenti, güclü dövlət, güclü ordu, Qarabağ bir daha Azərbaycandır. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan.
eşq olsun müzəffər ordumuza. Qarabağ bizimdir. Qarabağ Qarabağ Azərbaycandır. Biz şanlı ordumuzun rəşadətin eyranıyıq. Döyüşən hər əskərin cəsarətin eyranıyıq. Ali baş komandanın siyasətinin eyranıyıq. Düşmanı yaman saldı çaş başa Azərbaycan. Yaşa Azərbaycan. Dilimizdə bir şüar var, yaşa Azərbaycan. Yaşa Azərbaycan. Səni